İran ordusu Qarabağ ilə sərhəddə Keftain tankları və M113 zirehli texnikaları yığmağa davam edir. Maraqlıdır ki, bugün Araz çayına doğru zirehli texnika üçün dəmir körpü sistemləri də aparılıb. Qeyd edək ki, ötən gün İranın dini rəhbəri Azərbaycanın ərazi bütövlüyünə dəstək bəyanatı verisə də, Azərbaycanın təhdid kimi qəbul edəcəyi sözlər də demişdi. O bildirmişdi ki, münaqişə uzağına terrorçuların cəlb edilməsi ilə bağlı etibarlı mənbələrdən məlumatlar var və bu terrorçular İran sərhədlərindən uzaqda saxlanmalıdır. Müharibə tərəfləri beynəlxalq sərhədlərin toxunulmazlığını, eləcə də Dağlıq Qarabağda olan ermənilərin hüquqlarını da təmin etməlidirlər. Bildiyiniz kimi, bir aydan artıq müddətdir ki, bütün erməni pərəst dairələr Azərbaycan tərəfində güya hansısa terrorçuların döyüşməsi ilə bağlı yalanlar danışır. Sözdə Azərbaycana qardaş deyən bu dırnaqarası dindarlar 30 ildir Azərbaycanın torpaqlarını işğalda saxladığına görə nəinki sərhədlərini bağlayır, əksinə işğalçıya cürbəcür yardımlar edir. Əl altından hansısa yollarla Azərbaycanı təhdid altında saxlamağa çalışır. Ancaq zaman o zaman deyil, güneydə olan 40 milyon azərbaycanlı artıq hər şeyi daha yaxşı görür. Rejimin bu düşmən axtımına görə yəqin ki, adekvat cavab da veriləcək.